Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, Haqqa Doğru verilişi efirdədir. Bugün biz İslamın yeniliklərə münasibəti ilə bağlı söhbət aparacağıq. Qonağımız Aslan Həbibovdur. Xoş gəldiniz Aslan. Xoş gəldiniz, təşəkkür edirəm. İstərdim elə birbaşa keçək bugünkü müzakirə mövzumuza. İslam mühafizəkar yoxsa mütərəqqi bir dindir? Çünki bütün məsələlər əslində bu məqamın üzərində qurulub. Əslində İslam həm mühafizəkar, həm də mütərəqqi dindir. İslam iman əsaslarında mühafizəkardır. Yəni Allahın varlığı və birliyi, ölümdən sonraki həyat, peyğəmbərlik qurumu və İslamın digər inanc əsasları olaraq... Orada İslam mühafizəkardır. Mühafizəkardır bə. Hər hansı bir dəyişikliyi açıq deyil. Deyildir. Amma digər tərəfdən baxdığımız zaman İslamın əməli prinsiplərindən bəzi məsələlərdə biz dəyişikliklərin şahidi oluruq. Ona görə din dediyimiz şey əslində Allah tərəfindən göndərilmiş həqiqətlərdir, göndərilmiş qayda qanunlardır. Ona görə də dinin bu nöqtədən bir dəyişməsi mümkün deyildir. Yəni, 1400 il bundan əvvəl Allahın tək olduğunu deyən din, 1400 il sonra iki ola biləcəyini deməz. Bu mümkün deyildir. Orada hər hansı bir dəyişiklik olması mümkün deyil. İslam qeyd etdiniz ki, İslam həm mühafizəkar dindir, həm də yeniliklərə açıq dindir və bəzi məqamlarda dəyişiklik etmək olar, amma bəzi hökmlər var ki, onlar dəyişmək mümkün deyil, ta ki axirətə qədər. Maraqlıdır, bəs müsəlmanlar toplum olaraq mühafizəkardır, yoxsa yeniliyə meyilli? Yəni, söhbət bugünü müsəlmanlardan gedir. Ümumi bir dəyərləndirmə etsəniz. Bu bölgədən, ölkədən, yəni, millətlərə görə dəyişir, dəyişən bir şeydir. Yəni, normalda, yenə deyirəm, əgər bir müsəlman adını bir nəfər alırsa və onun iman əsaslarında siz bir dəyişikliyə şahid ola bilməzsiniz və bunu qəbul etməz. Bu tərəfdən belədir. Amma yenilik dediyimiz, əslində, bu sualınızı biraz açmalısınız. Yəni, yenilikdən nəyi nəzərdə tutursunuz? O qədər yeniliklər baş verir ki, yəni 7-ci əsrdə enmiş bir din var, bir kitabımız var və bugün biz 21-ci əsrdə yaşayırıq. İstər elm sahəsində, istər sosial sahədə, istər texnika sahəsində o qədər yeniliklər var ki... Günün xanım, İslamda İctihad deyə bir qurum var. İctihad qurumu yeni çıxan, ortaya çıxan problemlərə qarşı, yəni yeni fikirlərin ortaya qoyulmasıdır. Yeniliklər qarşı yeni hökmlər mi? Yeni hökmlər, əlbəttə ki, yəni, Quranın nazil olduğu dövrdə və ya Həzrəti Peyğəmbərin sağlığında ya da Əhl-Beyt imamlarının yaşadığı dövrdə ortaya çıxmayan, daha sonra ortaya çıxan problemlər, yeniliklərə, yeniliklərin həlli istiqamətində iştihad deyilən bir şey vardır. Onlar dəyişə bilərmi zamanla? Bəli, iştihad məhsulları dəyişir. Çünki iştihad Allaha, yəni, belə deyim, Peyğəmbərdən və ya İslamın müsəlmanlar bir hissəsinin inancına görə imamlardan qaynaqlanan bir şeydirsə, bunlar haqqında belə bəziləri fikirləşir ki, bunlar da dəyişə bilər. Çünki zamana uyğun olaraq verilmiş qərarlar ola bilər. Yəni, sırf hansısa bir zamana, yaxud hansısa bir topluma uyğun verilmiş hökmlər, sonraki zamanlarda, şəxslərə dair, şəxslərə dair hökmlər verilir, fitvalar verilir. Buna görə bunlar zaman dəyişdikcə, zaman keçdikcə yeni çıxan durumlara qarşı yeni fitvalar, yeni hökmlər ortaya qoyulur. Amma Quran ayələri dəyişməz. Xeyr, Quran ayı dəyişməz. Yəni, Quranda inən hökmlər dəyişməz. Quranın qoyduğu hökmlər dəyişmir. Yəni, niyə dəyişmir? Çünki Allahın kəlamıdır. Və dəyişməsi də mümkün deyil. Mümkün deyil. Daha çox tamaşaçılarımızdan yeniliklərlə bağlı, yaxud İslamın müasirliyə münasibəti ilə bağlı ən çox bu sualları alırıq. Sosial media İslamın münasibətindədir. Yəni, çoxluq bugün, deyək ki, Facebookdan istifadə edir. Və bəzi din xadimləri, ilahiyyatçılar var ki, Facebooka qarşı çıxırlar. Açıq çağırışlar edirlər ki, Facebookdan istifadə etməyin, xüsusən xanımlar Facebookdan istifadə etməsin, orada naməhrəmlər var, naməhrəmlərlə siz Facebookda dostluq edirsiniz və s. Yəni, gerçəkdən belədir, bir Facebook istifadəçisinin əgər əhatəsində bir 2000-3000 adam varsa, əhatəsində deyəndə Facebook dostlarını nəzərdə tuturam. Yəni, bir Facebookdan istifadə edən qadının deyək ki, 4000 nəfər Facebook dostu var. Buna qarşı çıxırlar ki, yəni bu 4000 naməhrəmlə necə dostluq edir? Münasibətiniz necədir? Yəni, bir müsəlman qadı müsəlmandır deyən bütün ictimai, sosial fəaliyyətlərdən tamam uzaq olmalıdır mı? Yaxud Facebookdakı dostlarımız
o naməhrəm kateqoriyasına girirlər mi? Yəni naməhrəmdirlər naməhrəm olmaqlarına. Yəni münasibət, onlarla hər hansı bir müzakirəni aparmaq, bir forumda iştirak etmək günah sayılır mı? Köndü xanım, indi belə bir şey deyək. İslamın qoyduğu külli qaydalar dediyimiz ümumi qaydalar var. Və bu qaydalardan bir nəticələr çıxartmaq, xüsusi durumlara görə nəticələr çıxartmaq, hökmlər çıxartmaq. Müştihad buna deyirik biz. İndi bugün təbii ki İslamın gəldiyi dövrdə, Hazreti Peyğəmbərin dövründə və imamların dövründə Facebook yoxdu, o bir şey yox idi. Yani. Bu yeni çıxan vəziyyətdə, yeni bir durumda Facebook çıxıbsa buna qarşı münasibət necə olmalıdır? İndi var təbii ki fətvalar vardır. Və bölgədə, yəni İslam dünyasının müxtəlif yerlərində buna uyğun fətvalar olur. İndi toquşan fətvalar. Baxın, təbii ki toquşan fətvalar. Nəyə görə? Əgər fətvalar toquşursa müsəlman. İndi burada bir məsələyə baxmaq lazımdır. Fitva verərkən, hökm verərkən təbii ki bir alimin, bir müştehidin bir gəldiyi bir nəticə vardır. Bir qənaət vardır. Yəni sökəndiyi bir əsas. Şübhəsiz, şübhəsiz. Yəni İslamda o ümumi qaydalar var. Zərər vermək yox, zərərə uğramaq yox, zərərə məruz qalmaq yox. La barara bala dira dediyim şeylər. Haramdan, şübhəli şeylərdən və haramdan uzaqlaşma prinsipi var. Allahın qoyduğu sərhədlər prinsipi var. Bu prinsiplərdən hərəkətlə bir insanın düşə biləcəyi nöqtələrə baxır. Təbii ki, Facebook və ya digər bizim bugün adi bir məsələn, sadəcə onu deyim, bir məsələn bir bıçaq. Normalda bıçağı yaxşı bir şey işlədə bilərsən, pis işində işlədə bilərsən. İndi bəli Facebook kimi və digər bəzi şeylər kimi bunların da müsbət mənada işlədilməsi vardır, mənfi mənada işlədilməsi vardır. Bəli bu onun qadağan olduğunu, olmaması gərəkdiyini deyənlərin mən başa düşməyə çalışıram. Çünki bir başa vay bugünün dünyasına tərs iş, bu adam geri qalmış falan deyə düşünməmək lazımdır. Din xadimləri işin halal haramlılıq tərəfindən, məhrəm naməhrəmlik tərəfindən də baxılır və keçmişdə məsələn insanların haramlara düşmə riski biraz az idi. Daha az idi. Daha az idi. Amma gün keçdikcə bu risk artır. Və bir din xadimi də ətrafındakı insanları qorumaq bir növ sığortalamaq. Bəli, sığortalamaq çalışır. Yəni, çünki Hazreti Peyğəmbərin məşhur bir hədisi var. Deyir ki, haram bəllidir, halal bəllidir. Bunların ikisinin arasında olan şübhəli şeylərdir. Məsələn, bir nəfər, bir çoban öz qoyununu birinin ərazisinin sərhəddində otladarsa, bu qoyunun ora girmə riski var mı? Deyir, təhlükəsi var mı? Deyirlər, var ya Rasulallah. Deyir ki, şübhəli şeylər də elədir. Şübhəli şeylər içərisində dolaşdığınız zaman sizin harama girmə riskiniz vardır. İndi bu cür şeylərdə də biz hamımız bunu açıqca bilirik. Yəni, çünki elə bir məkandır ki, bura, burada insanlar aldana bilir. Baxın, insanların duyğularından istifadə edib... Siz də qarşısınız bir ilahiyyət olaraq. Xeyr, qarşı deyiləm. Mən sadəcə son yəni, dərəcə həssas... Yəni, müsəlman xanımların sosial mediyadan istifadə etməsinə ilahiyyətçi olaraq münasibətiniz nədir? Xeyr, qarşı deyiləm, amma son dərəcə həssas olunmalıdır. Mənim şəxsi ailəmi və ya başqa şəkillərini paylaşmağımın nə mənası var? Ona qarşısınız. Bəli, buna qarşıyam. Çünki o... Və mənim də onu görməyə qarşıyam. Yəni, mən görməməliyəm onları. Çünki o sənin şəxsi şeyindir və hə, o ola bilər. Məsələn, vardır, filankəslər görməsin, filankəslər görsün. Elə bir imkan varsa, bunu edilsin. Axı, mən bunu görmək məcburiyyətində deyiləm. Yəni, çevrən yalnız tanıdığın, şəxsən tanıdığın insanlar. Sadəcə əgər çevrən onlardan ibarətdirsə, o ayrı, onsuz da bir-birinizin evinə gəlib gedirsiniz, bir-birinizi tanıyırsınız. Ona görə də bu cür məsələlərdə də, əgər bu riskdə giriləcəksə, uzaq durulmalı. Amma dediyim kimi, o insanların da əndişələrini, onların da narahatçılıqlarını başa düşmək lazımdır ki, niyə bunları deyirlər? Çünki onlar deyirlər ki, bəli, bu Facebook məkanı... Biraz o zaman korrektə etsələr, yəni siz izah etdiyiniz kimi etsələr, baxın, burada şübhəli məqamlar var, daha diqqətli olmaq lazımdır, diqqətli olaraq istifadə edə bilərsiniz desələr. Bilirsiniz, birbaşa baxın, yox deməsələr. Bəziləri məsələni necə həll etmə yoluna gedir? Yəni, bu işin sərhədlərini çəkmək çətin olduğundan heç olmasa daha yaxşıdır. Yəni, çünki nəzarətdən çıxacaqsa... Bir yerdəki risk var. Risk var, olmasın. Və orada deyilən şəkildə o narahatçılıqların səbəbi olan məsələlər də vardır. Biz bunun şahidi oluruq. Tanımadığı insana özəldə müəyyən şeylər yazmaq və s. Ona görə buna narahat olur. Bu narahatçılıqdan qaynaqlanan bir şeydir. Amma buna baxmayaraq, xeyr, elə bir şey olmayan, qayıt türklər demir, ciddi bir şəkildə bundan istifadə edən marifləndirmək üçün, deyəlim, öz hər şəxsi biznesi üçün və s. Öz faaliyyətini işıqlandırmaq üçün. Ya bundan əgər
ciddi mənada istifadə edirsə və özünə də güvənirsə, onda bir problem olmasa gərək deyə düşünürəm. İllər əvvəl filosof Niyazi Mehdi verişində qonaq olmuşdu və o belə bir açıqlama etmişdi ki, İslamı daha da müasirləşdirmək üçün bəzi dindəki hökmlər biraz yumşaldılmalıdır. Daha elastik olmalıdır. Misal üçün içki, spirtli içkilər. Yəni, mümkündürmü ki, İslam müasir bugünün deyək də 21-ci əsr müsəlmanlarına daha rahat xitab etməsi üçün, onların, gənclərin İslam'a daha rahat yaxınlaşa bilməsi üçün o cür hökmlərdə müəyyən elastiklik, biraz yumuşaqlıq ola bilərmi? Misal üçün, içki deyək ki, içmək olar ya belə, yaxud bir başqası da təklif eləmişdi ki, bəlkə namaz vacib hökmündən çıxarılsın, vacib olmasın. Yəni, kim istəyir qılsın, kim istəyir qılmasın. Yəni, bu hökmlərdə hər hansı bir dəyişikliyin olmasın. Kəlbəl, çox maraqlı bir tələbdir, amma işin... Təklifdir, belə deyək. Amma işin maraqlı tərəfi nədir? İslamın qoyduğu, yəni Allahın qoyduğu qanunların məqasid deyilər, yəni nə məqsədlə qoyulduğunu əvvəlcə baxmaq lazım, anlamaq lazımdır. Yəni, bu hökm niyə enib? Yəni, içki niyə haram edilib? Əgər, namaz niyə vacib? Niyə namaz nə vacib edib? Əgər o səbəblər ortadan qalxıbsa və ya səbəblərdə yumuşama gedibsə, məsələn, içki 1400 il bundan qabaq insanları sərxoş edib bir çox cinayətlərə, əxlaqsızlıqlara sövq edirdisə, bugün o ortadan qalxıbmı? Bugün artıq içki içildiyi zaman insanlar sərxoş olmursa, artıq içkinin qadağan olmasına bir mənası qalmamışdır. Belə bir şey varmı? Xeyr, içki həmin içki... Yəni, səbəb olmasa hökm qüvvədə düşər. Yəni, səbəb, bəzi şeylər vardır ki, dedim ki, özəl səbəblərə görə hökm bina edilmişdir. Səbəb ortadan qalxanda, hökm də ortadan qalxır, amma içki bugün də içkiliyini eləyir. İnsan da həmin insandır, nəticələr də həmin nəticələrdir. Və buna baxaraq, bir də insanları çox cəlb edəcəyik deyə müəyyən şeyləri yumuşadarsanız, sonra özünüz itirərsiniz. Yəni, insan fərdi olaraq da insanın müəyyən prinsipləri olmalıdır. Yəni, siz hər şeyə qarşı bir yumşaq davransanız, eyb yoxdur, bunda da olar, onda da olar deyəndə artıq öz şəxsiyyətinizi itirmiş olarsınız. Bəs İslam təhrif olunmazmı? Yəni, baxın, Quran-ı Kerim təhrif olunmaz. Quran-ı Kerim Allahın kəlamıdır. O, 1400 ildir nazir olmuşdur. O hökmləri dəyişdək, Aslan müəllim. Yəni, misal üçün deyim ki, içkinin haram olduğunu artıq elan etsək ki, içkinin haramlıqdan çıxartsaq, namazları ləğv eləsək, bir çox hökmlər var, onları dəyişdirsək. Yəni, sonda İslamın özü təhrif olunmazmı? Din dediyimiz şeyin sahibi Allahdır. Bəndə təhrif edənməz. Bəndə dəyişdirməyə haqqı yoxdur. Təhrif olunan dinlər necə dəyişib? Yox, təhrif olunan dinlər necə dəyişib? Yenə deyirəm, yəni təhrif olunan dinlər o kitabları ortadan qaldırırlar. Nə mənada dəyişdirmə haqqına sahib deyil. Amma dəyişdirərsə, yeni kitablar yazar, yeni qanunlar yazar və burada dəyişdirir. Bu təhrifdir, bəli. Bu təhrifdir. Çünki biz Sovet dönəmini yaşadıq, keçdik. Bir ateist rejimini keçdik. Düzdür, onda yenə biz müsəlman idik. Yenə insanlar Allahı inkar etmirdilər. Amma bütün hallarda məscidlər bağlıydı. Bir dini təhsil yox idi, heç nə tədris olunmurdu. Məhdud dərəcədə var idi. Bəli, məhdud dərəcədə var idi. Və bütün bunların nəticəsi olaraq bəzi dini fikirlər təhrif olundular. Yox, mən razıyam. Yəni, İslam bir başqa şeydir. Bizim İslam adına yaşayışımız başqa şeydir. Yəni, İslam başqa şeydir, müsəlman başqa şeydir. Çünki, o zaman belə deyə bilər ki, yəni İslam Allahın göndərdiyi bir dindir, əsla dəyişə bilməz. Lakin, müsəlmançılıq dəyişər. Yəni, müsəlmanlar bunu əməllərində dəyişdirirlər. Tarix boyu da belə olmuşdur. Yəni, ona görə də hər bir, biz fərdə görə baxıb dini dəyərləndirmirik. Ona görə bir insanın, mən bundan sonra namaz qılmıram deməsi, artıq İslamda namazın çıxdığı mənası gəlməz. Heç bütün insanlar desələr də yenə dəyişməz. İslam dediyimiz şey, Allahın dinində bir dəyişikliyi edə bilməzsiniz. Bu din Allahın qoyduğu qanunlardır. Amma dinin ümumi qaydaların xaricində dövrə uyğun verilmiş fitvalar var, hökmlər var, bunlar dəyişir. İstər-istəməz, iştihad qurumu budur. Məsələn, sadə bir şey deyim. Qan İslama görə nəcisdir. Bəq, nəcisin alveri haramdır. Amma bir müddət keçdikdən sonra qan artıq bir həyat qurtaran bir maddə olduğuna görə qanın alış-verişinə də icazə verilir. Yəni, nəyə də prinsiplər... Bəli, şərtlər dəyişdiyi üçün prinsiplər dəyişir və prinsiplər uyğun olaraq... Yəni, burada reforma olar. Bu cür şeylərdə bəttə ki, dəyişir. Yəni, reformaya ehtiyac onsuz da dəyişir. Və iştihad qurumu bu işi eləyir.
Hatta böyle bir şey vardır. Yani Osmanlı'nın son dövründe Məcəllə Qanunu koyulub. Deyir ki, orada əzmanın təğayyuruyla əhkamın təğayyuru mümkündür. Yani zamanın dəyişməsiyle hökmlər dəyişməsi mümkündür. Bəli, bu nöqtədən yenə deyir, içtihad məsələsi ki var. Yani dinin əsas prinsipləri xaricində o ümumi qaydalardan çıxarılmış nəticələr zamanın dəyişməsiyle də dəyişir. Ona görə də diqqət etsəniz Quran-ı Kerimdə bütün xırdalıqlara qədər təfərrüatıyla verilməmişdir. Elə verilsə Quran-ı Kerim 600 sayfa yox 6000 sayfa olacaqdır. Ona göre Allah-u Teala ümumi qaydalar verir ve ümumi qaydalar çərçivəsində onsuz da müəyyən yenilikler ortaya çıxır, yeni problemler ortaya çıxır ve yeni problemlere uyğun olur da yeni fitvalar, hökmlər verilir. Çünkü dövr dəyişdikcə adicə hatta spirtli içkilərin de növləri dəyişir. Deyir ki, energetik içkilər düzdür, spirtli içkilərə daxil olmasa müxtəlif içki növləri çıxır ve onların her biri hakkında Quranda məlumatın olmaması çok normaldir. Ama, içki qayda. Hakkında ümumi bir qayda varsa o qayda yeni çıxan içkilərə tətbiq olunur və ona görə də bir ümumi qayda var. Bəs fətvalar toqquşarsa? Fətvalar toqquşarsa? Kim toqquşur da? Toqquşur, təbii ki toqquşur. O da müştehidin, yəni elm adamının, bu sahədəki mütəxəssisin. Bütün halda iki fərqli, el mövzu ilə bağlı iki fərqli fətva varsa, bu fətvalar bir-birinə zidd isə, demək ikisindən biri səhvdir. Bu qayda üçün də belə bir qayda tətbiq edilir. Deyir ki, bir müştehid iştihad edərsə, İctihadında əgər doğru eləsə iki savab, səhv etsə bir savab qazanır. Bu nədən qaynaqlanır? Onun səmimiyyətindən qaynaqlanır. Çünki yəni adamın niyyəti bəli, səmimiyyət, bəli, haqqı çatdırmaq. Bir də bilirsiniz, bir insan gəlir sizin yanınıza. Deyir, mənim belə bir problemim var. Bu problemi dinən bunun hökmü nədir? Adam çarə axtarır. Bir müştəhidin vəzifəsi də getmə bu mənlik deyil demək deyildir. Onun çarə dərdinə çarə tapmaqdır. Və bu çarənin də İslamın ümumi prinsipləri içərisində buna bir hüküm verir, fitva verir. Ola bilsin ki, səhv etmiş ola bilər. Çünki, istər məsələn, baxın, Quran ayələrinin təfsirində də bu şəkildədir. Heç bir müfəssir Allah-u Teala mütləq bunu demək istəmişdir, demə haqqını özündə görməz. Düşünür ki, mən belə düşünürəm ki, Allahın burada məqsədi, muradı buydu. Bunu demək istəmişdir. İndi, hüküm fitvalar verilərkən də, iştihad edilərkən də Allah adına danışma vardır. Və o da düşünür ki, Allahın Quranda, Peyğəmbərin sünnəsində, imamların sünnəsində o qaydalara baxaraq, buna uyğun olaraq, demək, ümumi qaydalardan bir nəticə çıxardır. Və deyir ki, bu ya olar, ya da olmaz. Ola bilsin ki, səhv etmişdir, ola bilsin ki, düz etmişdir. Bu mümkündür. Bəzən olar ki, bu nöqtada icma dediyimiz bütün alimlər eyni fikirdə olar, bəzən olar ki, eyni fikirdə olmazlar. Bəzən olar ki, bu dövrün alimləri eyni fikirdə olar, amma 20-30 il keçəndən sonra alimlər... Artıq verilişimiz sana çatır. Gəldiyinizə görə təşəkkür edirəm Aslan müəllim. Daha bir maraqlı söhbəti sizinlə etdik. Mən təşəkkür edirəm. Bu uzun bir mövzudur. Əslində 20 dəqiqəyə sığmayacaq bir mövzudur. Biz amma əsas məqamlara toxunduq ki, bəli. İslam, yəni dində o mənada, yəni din Allahın dinidir. Orada bir yəni Allahdan başqa və ya onun icazə verdiyi şəxslərdən başqa orada bir müdaxilə şansı heç kəsin yoxdur. Amma dinin ümumi qaydalarından çıxarılmış ictihad hökmləri tarix boyu dəyişmişdir. Bugün də yeni məsələlərə görə dəyişir və dəyişəcəkdir. Ona görə də İslam mütərəqqi bir dindir. İslam yeniliyə açıq bir dindir və ona görə 1400 ildən sonra qiyamətə qədər hər dövrədə cavab verə bilər. Hər dövrədə cavab verəcək. 20. əsrdə ortaya çıxmış bir din bugün əgər 21-ci əsrdə də yaşayırsa və müsəlmanlar rahat bir şəkildə bu dinə mənsub olaraq öz həyatlarını yaşayırlarsa, təhsil alırlarsa, işləyirlərsə, karyera qururlarsa, demək ki, İslam heç bir müasirliyə qarşı deyil. Bir də bir nöqtədən də deyim, bugün təbii ki, ən çox vurgulanan məqam İslam dünyasının halı, indiki halı olaraq vurgulanır, amma İslam dünyasının qızıl əsrini unutmamaq lazımdır. Yəni, o da həmin din idi. Həmin coğrafiyadır. Bir illahda bir müsəlman axtarıqsa ki, o müsəlmana baxıb İslam budur deyə Peyğəmbərimiz və Əhl-i Beyt var. Var. Sonraki dövrdəki İslam alimləri var, dəyərli insanlar var, mütəfəkkirlər var, dünyanın lider insanları var. Yəni bunlara da baxmaq lazımdır. Gözəl nümunələr var, o nümunələr var. Gəldiyinizə görə təkrar təşəkkür edirəm. Təşəkkür edirəm.